Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Yeni Ulduz Mahnı müsabiqəsinin iştirakçısı olmuş müğənni Samir Cabbarov vəfat edib. Bu barədə ifaçının həyat yoldaşı müğənni Aksana Simranova sosial şəbəkə hesabında məlumat verib. Günəşim söndü, Aksana Şirinova yazıb. Müğənninin dostları, tanışları və digər abunəçiləri ona başsağlığı diləklərini bildiriblər. Samir Cabbarov dil xərçənginin ağır formasından əziyyət çəkib. Qeyd edək ki, müğənni məşhur Yeni Ulduz televiziya layihəsinin 8-ci mövsümünün iştirakçısı olub. Allah rəhmət eləsin, yeri cənnət olsun.